We will be taking off soon. Be prepared. Harda sana? Harda sana? Saat takip edelim. Ben daha ara nerede oldun? Ara geldi at. Nişan koy, nişan koyuyorum, ara gitmez. Bir sen atar, bak burada gidebiliriz. Bak çok ha, adam gidemeyeceği yerlere. Ve hatta bak bura. Bana bak, takibe takip. Hadi. Hadi ara gidelim. Takibe takip. Takibe takip. Ara gidebiliriz, marşrut da azalt tapsa. Aha, şuna da gidelim. Sen şeyle ben de yere bakarım. Sen de la. Sen de. Ara gitmez. Oo. Aa, gelmiş abi. Allah tanıyor. Saktıra bilər ya, amma hələ ki gələn yoxdur, bir dənə yola baxın. Bu xəlicə biraz böyük şəhər. Bu altımızda da şəhər çoxdur ya, geçdi yola. Ha. Ha, ora adamlar gəlir, düzünə gəlir, gördüm bir dənə. Deyəsən elə bax bizim inəcəyimiz yerə gedir. Maşın var, dəyətdir. Ha, dava getdi maşına. Bagi, yoxsa nədir? Bagi deyim, ben görmedim. Bagi. Hele promoyuz düşen kimi gideyim. Buranı lootlamayız. Düşen kimi fitilliyim. Ya da loot. Ben de lootluyak da lan azından yol. Yolda lazım. Senin üreğin diş duran değil. Sıra hazır istiysen lootluyasan. Ben 16 taktım. Gel lütfen. Ben de scar taktım. Ben sevdiğilerimden biri. Dagi. Canımızda adam. Lootlam. Bir tane cheeks taptım ama nifrat eylem cheeks'e. Bir daha çıkardım anda. Yaxşı eladın buradan. Hala ki ses eşitmir ha. Eşitsem ne dedi. Ay böyle. Aa. İki tane eyni silahdansa bunu götürmeye mertesi dedi. Ala sıkarı niye bırakmadın? Sen yandı ses edin ya. De gördüm adamı. Səhv eləmirəm supportu ama bir nəfər. Aa, burada başkası da var. Dəqiq. Burada başkası da var, bot deyil. Gördüm. Haradadır? Haradadır? Dəqiq. Mənə 7.62'si olan bir silah lazımdı. Avuzlanda şey var, AKM var dedi. AKM? Ha, verə bilərsən. Amma bu dəqiqə sən o mənə haydi haydi verərsən, ha, gözlə. Maşına gedək də, gəl, haradaydı? Verirəm, verirəm də, istəyirsən, anam etdəsin. Hələlik götürə bilər. Qoy. Da camatın ağzını çınırır, da uzaqdan görən olsun şaqqı. Yerinə bir şey var. Yerinə gələr. Yerinə bir şey var. Gələr. Yerinə bir şey var. Getdik. Sür. Sür. Yox, sən sür. Yaxşı. Sür, sür. Piyan. Nə oldu? Piyan. Piyan. Üstünə çıxmazsan. Hələ məzənəm var. Xiyar ha. Piyan dala. O da tez elə də. Piyan. Taçı qədər gəlmə. Hələ tez elə. Hələ oturmur da, məməc burdur. Hələ onun başlığı da loot lazımdır bizə. Məzələnsən, ha? Hələ tez elə də. Sən ki, fındıq görmədim, dəmə. Fındığın fındığı sən. O nə?
yeri var idi, amma pulum. Deyirəm çox kil almaq üçün maşını versin mənə sürdürürsən. Ala bunu. Ya sən mən maşını sürdürə bilmirəm, dala bil. Ya mən sürürəm amma bu yola yox, bu yolda pisdir. O qədər şeydir ki, bu yolun bagi yaxşıdır. Yetdatmışı lazımdır. De, bagi var. Yetdatmışı lazımdır. Bayaq tək oynayırdım, 5 dən kar tapdım. 5 dən kar tapdım, amma lazımsın. Bu evə sən girəyə baxaq. Gedək. Burada akıyım gördüm, yetti atmışı var idi. Ne? Eşitmedim. Yetti atmışı var idi orada. Yetti atmışı. Şara koyalım, ayıp. Sen de özüme göre değilsen ha. Aa, mini var. Mini götürürsen yoksa götürürüm. Ne var ne var, özü lootlasın diye bana yolluyor başka yerlere. Yox abi, bu səfər düz deyil. Əvval yoxuna nə ələt yox, duyarsan. Neynin burad, adın çıxıb da, o qədər fırlatmışsan ki mənə. Kaçan fırlatmışsan? Hələ bundan qabaq ki oyunda, fındıq. Oranı lootlamamışam, get lootla. Mən də qeyirəm ki, hamısın qəşəcə lootlayıb, tülkü. Əsən, amma heç onu lootlamamışam. Əsən, çoxdanın şeyiz, hani mənə gəlsin. Hələ, çox bayram. Getdi. Gəl. Adam var. Şara ona qoymuşdur. Nə dedin? Gələ bagin götürərdim, o yaxşıdır. Bunun həm benzin azdır, həm pox kimi gəl. Yol üstü dəyək burada. Ya da dəyək. Aa, buradan nə çıxar da dəyək. Aynen, aynen. Ala bu nədir ala? Maşın nədir? Təkəndə qoyub eləmişsən. Yox. Yox. Ha, bura böyük şəhər. Bak, tamam. Bura paçın qıdır. Girək də. Ay, tipçiyi taxtın istəyirsən. Nə? Qoy bura, burda nə qədər beş əlləq. Ay, şəhər hep şəhəri taxtın. Onu başqa yerdə atarıq, hələ ki, hələ ki şeylə. Doğru. Abi, bunu da alıb elə, alaca var, hə? Baxırlar, hə, biz ara baxırıq. Lapıqsadıq. Onu görə deyəm, gəl, bunu baxın. Yer takmışdı da lazımdır sənə. Hələ götürəcəm, bu yolda çox. Yaxşı baxmaq lazımdır. Amma ola bilsin adamlar da orada. Bura, burayı da belə yer deyil. 6x tapdım. Lazımındır o. Adəli sən ver mənə, məndə. Niyə lazımdır? Skara taxacam o, skara. Susturucu tapancaya bu gedər. Heç işlətmirəm, nə edirəm amma. Hələ ver mənə. Verə bilərəm amma 4x tapsam mənimdir. Şey, çanta tapsan işarələ də bir böyük səviyyə. Yoxsa mən də böyükmüş. Üçü səviyyə Baba, SKS. Aha. Bunu buna taxaq. Baba, 2x istəmirsən. Valla, nəyə də axı? SKS tapdım bir dənə.
Yəni, sənə çox kar bir də susturucu tapa bilsək, zor olar. Qarışdan, öncə olaq bəsdir. Mən qarışdara bilmirəm şimdi. Nəyə mən işlədirəm? Dostu çox oynamıram. Əlim. Əlim öyrəşmək. Vay. Sən bu tərəflərin hamısını lootlamısan ha? Yox, hamısını yox, qaçın atmışım. Qasə var. Varım da, gidəyəm də. Qayaq demədi. Bir dənə çıxıb çıxmadı, çıxım içində. Mənə bax, SKS susturucu tapıbsa, mənə şey ver də. Dəqiq, ala, alev bizi. Kompensator. Mən susturucu lazım, nəsə şeyə, skara. Ya, qabağıma bəyə 50 dənə şey gəlmişim, bəyə. Normalda, hə. Yet 60'ın götür götürəm da sən lan, bura çıq qar. Amma kit var. Kit verə bilərəm. Çıda. Hələ 2 dənədir məndə hələ ki. Buralardan çıxacaq da. Çıxmıram. Bilmirəm, sən çox. Aralı gəzməyə, alanı bu tərəfə verir də. Maşın lazım. Win98 bu sniperdir deyəsən, hə? Zəif sniper. Sniper bilir. Kompaladır. De burada da kit var. Tapdım kit. Kompensator otomatik, əşş. Bir dənə enerji, bir dənə də enerji çatır. Mənə nəsə lazımdır, silahlardır. Dədəş, burada kit var, istəyirsən gəl götür, mən götürəmirəm şey. Həldədir. I got supplies. Deyəm dəyət, tağlayıb. I got supplies. Oldu da. I got supplies. Şəhərən qoydu. Yox. I got supplies. İndi? Mən qoydum. Qoydu, qoydu. Mən tamamam, mənə bir dənə prosto X lazımdır, bir 4X. Buralara girən olub deyəsən. Aha, hələ olub. Bazıları mən girmişəm də. Sən girsəydin. İzi qalardı. Ama sen görün biz alanda ya. Yok alanda değil. Gedey alana, gedey alana şey atım he. Abay. Gedey de gedey alana, ben ne derim be. Gel bırak. Sen mənim çantam doldu ola. Gəl. Maşın var. Bayaqlı maşın. 6x tapdım. Tapdın? Ha. Gedək maşına gedək.
Hala gel maşın tapı, ne inirsen şeye. Çekil yüksa taptım. Hala yaşasın. 4x tapsan mı hadi? Çekil 4 deneme yapalım. Bildi mi yana da? En aynı aşağısı 4 daha. Bu geldiğimiz yerden daha iyi dakika. Benzin görsen götür ha, benzin azıydı. Ay bu lafı bom verirse demeli burada şey de var. Sniper de var ya. 8, 6, 8. Daha geçti, ne yenirsen gel. Maşını burada saklamış. Gel zana burada maskur et. Maşına gel. Alman da maşına gelirim hıyar, bir ses öyle de. Maskur et de var abi burada, maskur et. Maskur et bu yola yaramır, maşın. Gel burada, gel burada. Alan gelir gel. Enemies ahead. Sen düşman görüldü ya da. Bildim getir. Bana karşıla gel. De maşın var da burada gel bura. Gel de ana baksın. Bu tekerle ne olur lan? 22 nefes. Ne kadar alan planımızı verdi ama babat vurdu. Bu manası ne tek etsin bu maşın içinde? Gel burada atım. Ama ben Red Zone'dan çıkıp oy bu lakalımıza bak da. Tamam, devam edelim. Burada atırım sakla. Burada sakla bak. Ne atırsan? Anında denen maşın əməli yerdə saxlandı. Xiyar vurub partlatmasınlar. Avara yaxşı edersin, biliyorsun. Elə həmən ki. Gel bura, gel bura. Gel bura, taşların yanına, gel bura. Ben bilirim, gel bura. 8 yüksü vereyim sana. 8 yüksü kasaya gidiyor. Hadi, gidin. Allah. Ver. Devam. Verdim. Lazer koydum buraya. 760 şey alak, 760. Ya da çantam doludu. Çok bence bu. Attı ki ala bunu. Ben sana canım. Ha burada adam var ha. Baba bu evde. Yani işare ediyor. I got supplies. Baba bu evde. Onu görsen bırak. Enemies ahead. Bak gördüm orada. Ozumuza ben zereden gördüm adam var. Ağları boş şeydi. Ateş. Ateş ne bu? Değil. Gel buraya yanıma. Adam gələcək, deyəm mən onu görürəm gözdə. Sən onu götür, kamflaj olsa məsələn. Kroza istəyirsən. Ya, Kroza istəyirsən. Kroza nədir? Çıvata yaxın döyür. Ya, ya, ya. Amma kamflaj var. Kamflaj var, götürdün yerə. Burada adam var idi, götür maşınla gedək. Gel elə maşından adam var. Ya sən ala da bilər ya adamı. Bir nəfər idi. Min. Gedək. Gedək yala. Gedək yala. Sən o evə gedib ala bilər ya adamı. Amma neysə də bizə məqsəd birə çıxmaqdır. Gedək də gedək öldürək də alın. Dəqiq. Əli.
Bu evdeydi. Bunlardan bu. Ağaç sol. Hansında? Düş düş. Hans. Aklınıza bir yere düştü. Hansında? Aklınıza bir yere düştü. Ya kaçtı bu kabağdaki evlere. Aha, sen idi. Ha. Onda bu kabağdaki evlere gel. Gel, gel bura. Alan gel, gel. Yok da kaçma. Anda bizi bir ara çeşti. Bombanı sen attın ha. Ara bir. Ha. Atla. Ya. Ne oldu ya şurada? Hangi travaydı ama? Alışkanlığından telefon bakalım. Ben ne tıra edersin? Ha ne tıra nasıl? Ben ne tıra edersin? Götür de hatta. Götür ben yerime cevap edeyim, cevap edeyim. Allah bu ne de? Ne tıra edin? Ne tıra edin? Değildi abi. Hala bir tane gözde çit basın. Aa çitin yeridi. Görmürsün hala. Birazdan çok zor yapabilirsin. Sen de basan da deme. Bir şey yaşadı ki burada gizlenme biraz çatındı ama bir şey de poktu ki maşın sürmeye çok çatındı. Ah sen gizlenme alsan. Bir tane burada sargı bezi basar. Paltar da verme fikrini. Ola kimse koydu. Düş düş düş. Ay şimdi çok. Kamera kamera kamera. Patlatacağım maşını, gel arkaya. Gördüm, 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 gel. Aaa, dur! Ana maşın patlatacağım, gel buraya. Arkaya kaç, ölersen. Dedim kaç da. Fırmış ya da fırmış. Sana dedim arkaya kaç, ölersen.